Qaqa, bu sənət deyil, öz sənətinlə məşğul ol. Bəzən deyirlər ki, pul əl çəkidir. Məni qınamayın, inanmıram mən. Mənim əllərimdən çəkili əl yoxdur, bəs niyə o pulu qazanmıram mən? Görmədim kasıbı çəkələr başa. Pulun yox, heç yerdə gəlməzsən xoşa. Deyirlər, pulsuz ol, kişi kimi yaşa. Bu söz həqiqətdir, qanamıram mən. Məni qınamayın, inanmıram. Keçmişdə sevdiyim birinin uşaqlarının şəkillərinə baxıb xəyal qurduracaq qədər acımasız və şərəfsizdir bu həyat. Etibarsız var idi, təkliyə öyrətdi məni, təkliyə... Nədən sevilmiyoruz diyorsunuz ya hani, iç güzəlliyi olmayan göğsünü, yüz güzəlliyi olmayan götünü açıp hedef şaşırtıyor çünkü. Hani bir söz var ya çok doğru, verənlər olduğu sürece sevənlərə sıra gəlməz. Hər gözəl qız tərbiyəli olmaya bilər, amma hər tərbiyəli qız gözəldir. O Allah the Almighty, Allahu Allah. Protect. Nə qədər pulu da olsa, əgər bir insan özünə para bilmirsə, yəni o insana nəinki bir ömür, bir neçə dəqiqə belə keçməz bəlkə. Çünki pul çox şeydir, razıyam, amma hər şey deyil. Kanka hayırdır bu saatte ne yapıyorsun elinde gülle burada? Kanka sevgilimin yarın doğum günü de gece 12'yi bekliyorum, ilk kutlayan ben olacağım. Gül mü aldın kıza? Aynen kanka, güzel mi? Çok güzel, mezarlıktan çalmışsındır sen ama onu. Kanka mezarlıktan çalmadım da mezarlığa götüreceğim ne ya. Ne alaka? Kanka benim sevdiğim kız öldü.